gelişinle birlikte gedişini de. Ayakta durarak algışlamıştım. Nedense bilmirəm, mən bir insana səhv edib ömrümü bağışlamışdım. Ne olub yenə də kənarda durur? Diqqətlə xəyallara dalmışsan. Elə bil aptekdən girib yarana sarğı əvəzinə məni almışsan. Mənim yaralarım daha dərindir. Bir loğman tapmıram, sağalda məni. Saxta məhəbbətini satırsan yenə, sevgi bazarında görüblər səni. Qoyaraq qiyməti yalandan baha, sevgini bazarda satanmadın mı? Yalansız sevgimi iki qatına bahaya satanda utanmadın mı? Göylərdən yağış tək süzülüb yerə, torpağın üstünə yayılacağam. Sənin soyuqluğundan indi de görüm özümü mən necə qoruyacağam. Desəm də dərdimi şeirlərimlə, oxuyub hər zaman dərdimi bildin. Mənim yazdıqlarımın içərisində ən gözəl yazdığım şeirim idin. Bilmirəm nədəndir belə edirsən. Artıq başlamışsan yormağa məni, məcbur edirsən ki, mən öz qəlbimdə sevgi ilə bastırım torpağa səni. Kövrəlirəm gecə sakit olanda, yadıma salıram xoş günlərimizi. Sən elə uşaqkən kisik daş ilə qırmışdın xoşbəxtlik pəncərəmizi. Bu necə alovdur, necə istidir, bu odun istisində niyə yanmıram? Bəlkə də xoşbəxtlik gözləyir məni, ona görə ölməyi bacaramıram. Mən uca dağlarda tək qalmış çınar. Mən tənha qalmışam, yalqız qalmışam. Sevgi xəncəri ilə kürəkdən deyil, mən içdən baltalanıb bıçaqlanmışam. Biz ayrı dünyanın insanlarıyıq. Gölməkə içində sanki dəryayam. Mən yoxsul biriyəm, ziynət içində. Mən dünya içində başqa dünyayam. Bir dəfə yadına düşməmişəm mən. Mən səni yadıma niyə salıram? Səni görməmək üçün gecə düşəndə sübhəcən yatmıram, oyaq qalıram. Sevgilim o gözəl gedəndən sonra gözlərim kör oldu, sözümə baxmır. Gör onlar necə küsüb ki məndən, güzgüyə baxıram, üzümə baxmır. Bilmirəm ömrümün hansı fəslidir. Borana düşmüşəm qarla.